Dövlətimizin başçısı Xankəndi mehmanxana kompleksinə aid olan Bulut Oteldə görülən işlərlə tanış oldu. Prezidentin işlər müdiri Ramin Quluzadə dövlətimizin başçısına məlumat verdi ki, otelin ümumi sahəsi 5000 kvadrat metrə yaxındır. Mərtəbə və zirzəmidən ibarət olan mehmanxana eyni zamanda 44 nömrədən ibarət olacaq və mehmanxanada qapalı və açıq formada restoranlar da fəaliyyət göstərəcək. Ümumilikdə Bulut mehmanxanasında 50-dən çox işçi heyətinin formalaşdırılması nəzərdə tutulur.